Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludu olacağı, arabir tutulacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi əsəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Avqustun 20-si və 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 19-dan 20-sinə keçən gecə və səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Havanın maksimal temperatur günorta saatlarında 30-35 dərəcəsi olacaq. Bölgələrdə də bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı ehtimalı var. 20-si axşam yağıntılar tədricən kəsiləcək. 21-i və 22-sində əksər rayonlarda hava şəraiti əsasən yağmursuz keçəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 31-36, dağlıq rayonlarda isə 18-23 dərəcə isti olacaq.